Canlı yayında qıza bir abırçı təklif edilib. Oxu24.com xəbər verir ki, Hindistanın Mumbai şəhərində canlı yayım edən Koreyalı YouTuber'ə intim əlaqə təklif edilib. Anlar YouTuber qızının kamerasına saniyə-saniyə əks olunub. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. 24 yaşlı gənc YouTuber fenomeni Hyojin çərşənbə axşamı saat 23:50-də Hindistanın Kar şəhərindəki otelinə gedərkən bir kişi onun boynuna müdaxilə edərək yanağından öpüb. Mən səni sevirəm deyə kişilərdən biri qışqırıb. Kişilər fenomendən onun telefon nömrəsini istəyib və Hyojin'in qolundan tutub motosikletə tərəf çəkib. Hyojin müqavimət göstərərək hara gedirik? Deyə soruşub. Gənclər qızla əlaqədə olmaq istəyiblər. Times of India'nın xəbərinə görə, video titrdə gündəmə gələrkən polis hadisə ilə bağlı təşvişə düşüb. Hadisədən sonra Mobin Chand Muhammad Shaikh və Muhammad Naqib Sadriyalam Ansari adlı iki nəfər Mumbai polisi tərəfindən yaxalanıb.